Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Gürcistan'ın sabiq prezidenti Mikhail Saakashvili'nin Tbilisi'də müalicə aldığı klinikadan fotolar paylaşılıb. Formula televiziya kanalının paylaşdığı fotolarda sabiq prezident halsız ve zayıflamış görünür. Məlumatda fotoların bir ay evvel çekildiği ve bu müddətdə Mikhail Saakashvili'nin daha 10 kilogram çeki itirdiği qeyd olunub. Hatırladaq ki, Gürcistan'ın 3. prezidenti Mikhail Saakashvili 2021-ci ilin oktyabrından həbsdədir. O, səhhətində yaranmış problemlərlə əlaqədar uzun müddətdir Tbilisi'deki klinikalardan birində müalicə alır. Sürətlə çəki itirdiyi bildirilən Saakashvili səhhətindəki problemlərlə əlaqədar məhkəmə dinləmələrində iştirak edə bilmir. Sabiq prezidentin ailə üzvləri və vəkilləri onun civə və arsen kimi maddələrlə zəhərlənməsinə dair iddialar səsləndiriblər. Saakashvili'dən götürülən saç və dırnaq nümunələrində sözü gedən maddələrin aşkarlandığı bildirilib. Tərəfdarları onun müalicə üçün xaricə göndərilməsini tələb etsələr də. Hakimiyyət nümayəndələri belə bir addımın Saakashvili'nin azadlığa buraxılması anlamına gələcəyini, bu səbəbədən belə bir güzəştə razı olmayacaqlarını bildirirlər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.